kişi kimi ömür sürmək. Öz əlinlə, zəhmətinlə qurduğun həyatdan zövq alaraq yaşamaq. Bu keyfiyyətə malik olmaq hər kəsin haqqıdır. Mən də elə haqq sahibiyəm. Azərbaycanın xalq artisti, dövlət mükafatı laureatı, professor, şöhrət ordenli bəstəkar Süleyman Əyyuboğlu Ələsgərov 1924-cü il fevralın 22-sində gözəl Şuşada anadan olmuşdu. Şəhərin musiqi ovqatı uşaqlıqdan onda sənətə dərin maraq oyatmışdı. Yayda Şuşanın hər güşəsindən tar, qaval səsi gələrdi. Seyid Şuşinski, Xan Şuşinski və başqaları cıdır düzündə məclislər qurar, gözəl muğamları ifa edər, xüsusilə də Qarabağ şikəstəsini böyük şövqlə oxuyardılar. Onların ətrafına saysız-hesabsız musiqi həvəskarları toplaşardı. Balaca Süleyman da xanəndələrin çıxışına heyran kəsilərdi. Sağ ol, abala, dağılışım. Bu uşağa fikir vermişsən? Hər dəfə məclisdən sonra hamı çıxır gedir, bu uşaq isə qalır. Düz deyirsən, mən də fikir vermişəm. Abala, abala, bir bura gəl. Adın nədir başına dönüm? Süleyman. Abala, kimlərdənsən? Paştaldın Əyyubun oğluyam. Valla, bu uşaqlar hamısı çıxıb getdi. Sən niyə qaldın dadan, alım? Ona görə ki, musiqini çox sevirəm. Sağ ol. Əlindəki tütəyə bax. Böyüyəndə kim olmaq istəyirsən? Musiqiçi. Sən də bizim kimi toylarda, məclislərdə oxumaq istəyirsən? Yox, mən musiqiçi olmaq istəyirəm. Musiqini əvvəl özüm öyrənib, sonra da hamıya öyrətmək istəyirəm. Bərəkallah. Bu uşağın böyük gələcəyi var. Gedək. Bəli, balaca Süleymanı böyük gələcək gözləyirdi. Onun xəyalları gerçəkləşdi və gerçəkləşən xəyalları o, bax, eşitdiyiniz bu musiqiyə çevirdi. Xəyala dalarkən ifa edir, xalq artisti Ağaverdi Paşayevin rəhbərliyi ilə Xalq Çalğı Alətləri Orkestri, solist, Respublikan əməkdar artisti Şırzad Fətəliyev. Thank you.
1933-cü ildə Şuşada musiqi texnikumu təşkil olunanda Balaca Süleymanın sevinci yerə göyə sığmırdı. Onun ilk müəllimi unudulmaz bəstəkarımız Qəmbər Hüseynli olur. Daha sonra onu Rəsul Əsadov əvəz edir. Musiqi texnikumda təhsil ala-ala, o həm də pedagoji texnikumda oxuyurdu. Yaman fikirlisən ha, Süleyman, nə olur? Mən orkestr yaratmaq istəyirəm. Yox, bir teatr. Zarafat eləmirəm. Mən doğrudan da orkestr yaratmaq istəyirəm. Orkestrin dirigoru da Şostakoviç olacaq? Yox, özüm olacam. Notları da yəqin Üzeyir bəy yazacaq. Notları da özüm yazacam. Bəli, notları da özü yazdı. Və 1939-cu ildə Xalq Çalğı Alətləri Orkestrini yaratdı. Təsəvvür edin, 50 nəfərlik böyük bir orkestra, bütün Qarabağda çıxış edən möhtəşəm orkestra 15 yaşlı gənc rəhbərliyə edirdi. Belə inanılmaz hadisə yalnız gözəl Şuşada baş verə bilərdi. Və elə yeri gəlmişkən, gözəl Şuşa sözləri Şıxəli Qurbanovun ifa edir Ehtiram Hüseynov. Dildə bir qərinə cavallaşırsan Səni hər görəndə tanımaq olmur aşışam Dildə bir qərinə cavallaşırsan Sən cavan hüznünlə qoca bağlarama Mehriban şəhəri çox yaraşırsan Sən cavan hüznünlə qoca bağlarama Mehriban şəhəri çox yaraşırsan Azad kuşam ne güzel sen benim Şuşam Cemalına vurulmuşam O yine seyredim cıdır düzünden ayama Üstü çar şehri her seher akşam O yenə seyredim cıdır düzündən ayamam Hüsnü çar şəhəri hər səhər axşam Sevgilim küsə də mənim sözündən ayamam Mən deyə bilmərəm səndən doymuşam Sevgilim küsə də mənim sözündən ayamam Mən deyə bilmərəm səndən doymuşam Hər yay sənin yaylağına uçub gələ Azar kuşam ne güzel sen benim Şuşam Cemalına vurulmuşam Arda dar görürem gözüm önünde ayamam Şuşanın dağları gelip dayanır Arda dağ görürəm gözüm önündə ayama Şuşanın dağları gəlib dayanır Hər səfər düşəndə cəhcəl alır mən ayama Mən deyə bilmərəm sən nə doymuşam Hər səfər düşəndə cəhcəl alır mən ayama Mən deyə bilmərəm sən nə doymuşam Hər yay sənin yaylağına uçub gələn Azad kuşam ne güzel sen benim Şuşam Cemalına vurulmuşam Her yay senin yaylağına uçup gelen Azad kuşam ne güzel sen benim Şuşam Cemalına vurulmuşam Cemalına vurulmuşam ...1940-cı ildə
Süleyman Ələskərov təhsilini davam etdirmək üçün Şuşadan Bakıya gəlir. O, Azərbaycan Dövlət Konservatoriyasına daxil olur. Böyük Vətən Müharibəsinin ağır illərində gənc bəstəkarlar əskərlərimizi ruhlandırmaq üçün çox gözəl mahnılar, romanslar bəstələyirdilər. Onlardan birini də Süleyman Ələskərov yazmışdı. Bu, məşhur Gözləməni romansıydı. 1942-ci ildə gənc Süleyman və tələbə yoldaşları Üzeyir Hacıbəyovun dərsində olarkən qonşu otaqdan bülbülün həzin... Üzeyir bəy, nəsə fikrə getdiniz? Eşidirsiniz, necə də gözəl musiqidir. Bilmirsiniz, kimin əsəridir? İnanmazsınız, Üzeyir bəy, bu əsər sizin tələbənizin əməyidir. Tez onu bura çağır. Tez çağırın gəlsin. Çağırmaya ehtiyac yoxdur. O buradadır. Həmin romansı Süleyman yazıb. Süleyman? Bəli. Süleyman, bu romansı sən yazmışsan? Bəli. Bəs niyə mənim xəbərim yoxdur? Açığı sizin kimi böyük bir bəstəkara bu romansı göstərməyə utandım. Üzeyir bəy! Bülbül! Bülbül? Çox təvazökar tələbəniz var. Şuşalların hamısı belə təvazükardır. Süleyman, bundan sonra bütün əsərlərini mütləq mənə göstərərsən. Oldu. Cavan oğlan, bugündən sənin bahnına vətəndaşlıq hüququ verildi. Üzeyir bəy. Həli maestro. Deyirəm, 18 yaşın ola belə gözəl əsər yazasın. Səni təbrik edirəm. Əhsən. Bax, bu ilk romansını da özüm oxuyacağım. Təbriklər. Müharibə vaxtı Gözləməni romansını əskərlərin qarşısında böyük bülbül ifa edərdi. Bugün isə bu möhtəşəm gecədə, bax, bu səhnədə həmin romansı Respublikanın əməkdar artisti Anar Şuşalı ifa edəcək. Düşdün yadıma sən ey ismətli dilbər Yenə düşdün yadıma sən ey ismətli dilbər Demək ki yol içində yanır ama sən səhər Demək ki yol içində yanır ama Yad edəndə əməlinlə, eşqinlə Sən məni yad edəndə əməlinlə, eşqinlə Nə hicran çək, nə dəyəm Nə yastıq, nə nə inlə Nə hicran çək, nə dəyəm Nə yastıq, nə nə inlə Odlu cəfələrdən ellər aparsan sarağan Bu odlu cəfələrdən ellər aparsan sarağan
gözlemeli. O zaman da demde, o salda gözlemeli. Didalaşık dediğim bulakta gözlemeli. O zaman da demde, o çalda gözlemeli. Gözle beni. Süleyman Ələsgərov Gözləməni romansını yazanda onun cəmi 18 yaşı var idi. Gəlin bir anlıq özümüzü Süleyman Ələsgərov yerinə qoyaq. Təsəvvür edin, 18 yaşlı bir gənc romans yazır və bu romansı dahi bülbül ifa edir. Bu doğrudan da inanılmaz hisslərdir və bu yüksək qiymətdən ruhlanaraq Süleyman Ələsgərov bir qədər sonra şair Zeynal Cabbarzadənin sözləri əsasında Gözləyirəm adlı ikinci mahnısını bəstələdi. Bu hissləri bizə Respublikanın əməkdar artisti Zakir Əliyev yaşadacaq. Güzelim, söyledin gözlemeni. Nece duydun güzelim, söyledin gözlemeni. Sanki sevdin özel güne, bir aşkı gözlemeni. Sanki sevdin özel güne, bir aşkı gözlemeni. Gel aziz ve sevgili, bir şirin sözle beni. Gel aziz ve sevgili, bir şirin sözle beni. Üzerem hicranına, yolunu gözleyle. Kalbimi öz dildarına vermişem gözlerine. Kalbimi öz dildarıma vermişem gözlerine. Gece gündüz yüreğim olmayır senden uzak. Gece gündüz yüreğim olmayır senden uzak. Nice ömrüm sin azizim bülbül çemenden uzak. Nice ömrüm sin azizim bülbül çemenden uzak. Arxayın ol sevgilim, gezginen demden uzak. Arxayın ol sevgilim, gezginen demden uzak. Üzerem hicranın yolunu gözleyirem. Kalbimi öz dildarıma vermişem gözlerim. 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 Gözlerim.
Bravo Özdeğir Bey. Aziz müellimler, hürmetli kollegalar. Bugün biz konservatoryanın geleceği faaliyeti hakkında danışmalıyız. Abi, ne top top oynuyorsun? Ne oynuyor? Top top. Top top. Bu kimin uşağıdır? Üzer Bey, Arzu'dur da. Süleyman'ın oğlu. Hansı Süleyman? Bizim Süleyman. Bəli. Sağ ol Süleyman. Sağ ol. Bu hadisə 1948-ci ildə baş vermişdi. Soruşa bilərsiniz ki, axı, balaca uşağın konservatoriyada nə işi var idi? İş burasındadır ki, o zaman Süleyman Ələsgərovun Bakıda evi olmadığı üçün Üzeyir Hacıbəyev ona konservatoriyada otaq ayırmışdı. Hətta Moskvada Kreml xəstəxanasında ağır xəstə yatarkən böyük şəxsiyyət Üzeyir Hacıbəyev öz tələbəsini konservatoriyanı uğurla, fərqlənmə diplomu ilə bitirməsinə görə onu xüsusi teleqramla təbrik etmişdi. 1948-ci ildə böyük bəstəkarımız Üzeyir Bey Hacıbəyov aramızdan getdi. Mən əziz müəllimin xatirəsinə iki əsər həsr etdim. Onlardan birincisi Səməd Vurğunun sözlərinə bəstələdiyim Eşq olsun sənətkara, ikincisi isə düşüncə piyesidir. Düşüncə piyesi ifa edir əməkdar artistlər Töhfə Babayeva, Nərgiz Əliyarova və Səbinə İbrahimova.
Süleyman Ələsgərovun elmi pedagoji fəaliyyəti geniş diapazonlu olub. O bütün sahələrdə uğur qazanırdı. Hələ Şuşada musiqi və pedagoji texnikumlarda təhsil alarkən müəllim kimi fəaliyyət göstərmişdi. Süleyman Ələsgərovun elmi pedagoji və əmək fəaliyyəti 1948-49-cu illərdə Bakı Orta İxtisas Musiqi Məktəbinin rəhbəri, 1949-51-ci illərdə Azərbaycan SSR Kinematografiya Komitəsinin nəzdində orkestrin bədii rəhbəri, 1951-52-ci illərdə Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının mahnı və rəqs ansamblinin bədii rəhbəri, 1952-54-cü illərdə Bakı Orta İxtisas Musiqi Məktəbinin direktoru, 1954-56-cı illərdə Azərbaycan SSR Mədəniyyət Nazirliyinin İncəsənət İdarəsinin rəisi, 1957-ci ildən ömrünün sonuna dək Azərbaycan Dövlət Konservatoriyasında pedagoji fəaliyyət göstərmişdir. 1956-58-ci illərdə Xalq Çalğı Alətləri Orkestrinin dirijoru, 1958-60-cı illərdə Respublika Televiziya və Radio Yayım Komitəsinin bədii rəhbəri, 1960-71-ci illərdə Şıxəli Qurbanov adına Musiqili Komediya Teatrının direktoru və baş dirijoru, 1970-ci ildə Azərbaycan SSR Maarif Nazirliyinin Musiqi Estetik Tərbiyəsi üzrə Tədris Metodik Şurasının rəhbəri, 1971-92-ci illərdə Konservatoriyanın Xalq Musiqisi Kafedrasına, 1980-ci ildən isə Xalq Çalğı Alətləri Kafedrasına rəhbərlik etmişdir. 1991-ci ildən ömrünün sonuna dək Konservatoriyanın Şuşa filialının rektoru. Gəlin, razılaşaq ki, belə zəngin əmək fəaliyyəti yalnız böyük təşkilatçılıq keyfiyyəti olan insana məxsus ola bilər. Bir sözlə, Süleyman Ələsgərov daima hərəkətdə idi. Yeri gəlmişkən, daimi hərəkət ifa edir Respublikanın əməkdar artisti Elçin Həşimov. Thank you.
Müasir zamanədə bir çoxları seçim qarşısında qalır. Ailə yoxsa kariyera? Bəziləri ailəni seçir. Digərləri isə kariyeranı. Süleyman Ələsgərov bu iki anlayışı çox gözəl cəm etməyə bacaran nadir insanlardan idi. Məni sevənlər, dostlarım, qohumlarım, ocağımın başına yığışar, şənlənərik, deyib gülərik. Bu isti ocağın yanar közü, ömür dostu, ürək sirdaşım, həyat yoldaşım, Ağgül müəllimədir. Ağgül böyük ömrünü mənə, uşaqlarına, nəvələrinə, nəticəsinə həsr edib. Mənim üçün istəkli qadın, dost, sirdaş, mənəvi dayaq olub. Ağgül müəllimə əsl qadın, əsl ana olduğu üçün heç bir tufan, heç bir qasırğa bu isti ocağın qəlbə xoş gələn havasına təsir edə bilməmişdi. Ağgül xanıma həsr olunur. Bilsəm, sən gəlirsən. İfa edir Respublikanın əməkdar artisti Aybəniz Haşımova. Thank you.
gelirsen, sen gelirsen her isteğimi. Seherdim yoluna etek etek mi? Geldiğin yollara üzreğimi açardım ay batay pencerem tek. Yokluğum dağ çekir, yokluğum dağ çekir mene gül be gül. Hem aklım karar, hem aklı karar çekir, yokluğum dar çekir mene gül be gül. Hem aklım karar, hem aklı karar Bravo. Yaxşı sənətkar hələ yaxşı insan olmaq demək deyil. Bunu bizim böyük sənətkarlarımız da təsdiqləyər. Və mən təklif edirəm ki, monitora diqqətlə baxaq. Çünki elə bir böyük sənətkarımız bunu təsdiq edəcək ki, onun adı Şövkət Ələkbərovadır. Mən səndən ayrı təndə canı neylərəm. Malı mülkü taxtı tacı hanımanı neylərəm. Süleyman müəllimlə sonra mən daha xoşuma gələn onun cəhəti çox gözəl xasiyyətə malik sənətkarı həmişə izləyər, həmişə qayğı keçlik göstərər, çox mehriban, çox nətər deyim, çox insani sifətlər çoxdur Süleymanda. Mən o qayğı keç olduğuma görə, insani sifətlərinə görə, həmişə müğənninin görəndə laf belə bir dolma bir adam kimi görürsə keyf aldıdır, həmişə maraqlanır. Belə bir şad günlərimizdə, konsertlərdə, banketlərdə, belə şeylərdə həmişə çox faal iştirak edir. Mən ona görə Süleymanın qədrini çox istəyirəm və bugün onun bədii günündə də, bədii gecəsində də böyük məniyyətlə gəlmişəm. Ona bugün də böyük müvəffəqiyyətlər, can sağlığı və həmişə onun mahnılarını oxumağa hazıram. Bugünləri, bəli, Nəsiminin sözlərinə neylərəm? Mahnısı bəstələnmişdir Süleyman. Hı. Bu gecəyə onu mən böyük məmniyyətlə neylərəm mahnısını. Neylərəm romansını ifa etmək üçün Respublikanın xalq artisti Aygün Bayramovanı dəvət etmək istəyirəm. Tacı hanıma neylere
ki gördüm əsli halım qalmışam dərdən davam mən sənin bilmərinəm üzgədə bağlı neylərəm ha ki gördüm əsli halım qalmışam dərdən özgede varım neylerem özgede varım neylerem özgede varım neylerem ben senin varım özgede varım neylerem özgede varım neylerem ben ey sermanlar bilin yar ile hoşdur bu cahan bu cahan ey sermanlar bilin yar ile hoşdur bu cahan bu cahan ben ki yardan ayrı düştüm bu cahan neylerem çok dualar kılmışam ben kalbimler kahine tün muradım hasil olmaz ben duamı neylerem dilber öldüm ey nesimi sevgiyle bugün sevdeylesem dahi fəğanım neylərəm ah dahi fəğanım neylərəm dahi fəğanım neylərəm mən səni varım dahi fəğanım neylərəm Süleyman Əsgərov Asəf Zeynallı adına musiqi məktəbinin direktor vəzifəsində çalışarkən, məktəbin maddi bazasını möhkəmləndirmək üçün geniş tədbirlər həyata keçirmişdir. Məqsəd, Respublikamızın musiqi məktəblərinin ixtisaslı kadrlarla təmin etmək. Lakin tar, kamança, balaban, zərb alətləri siniflərindən bir çoxu bağlanmış, bəzi siniflərdə isə 1-2 tələbə qalmışdı. Muğamat və xalq mahnıları ifaçısı hazırlayan şöbə də bağlanmışdı. Süleyman Əsgərov sinifləri bərpa etmək üçün şəhər və rayonlara üz tutdu. Bir qrup gənci seçib, onların orta ixtisas musiqi məktəbində təhsil almasına nail oldu. Xalq artistləri Habil Əliyev, İslam Rızaev məhz həmin illərdə böyük sənət aləminə gedən yolun axarına düşdülər. Thank you.
Rəqs Kafkata ifa etdi Respublikanın əməkdar artisti Ənvər Sadıqov. Gəlin Süleyman Ələsgərovun insanlığı, xeyirxahlığı haqqında bir daha danışaq. Şuşa sakinləri yaxşı bilir ki, hər dəfə yeni dərs ili başlayanda o imkansız ailələrin uşaqlarını başına yığıb univermağa aparardı. Oradan uşaqlara məktəbli forması və məktəb ləvazimatları alardı. Çünki o özü kasıb ailədə böyüyüb və kasıbçılığın nə olduğunu çox gözəl anlayırdı. Ümumiyyətlə, Süleyman Ələsgərov tanıdığı və tanımadığı insanlara qarşı çox diqqətli idi. Günlərin bir günü bəstəkar Bakının məşhur meri Əliş Cəmiloğlu Ləmbiranskinin qəbuluna düşür. Ooo, Süleyman, Süleyman. Salam, salam. Hoş gördük, hoş gəlmişsən. Sağ olun, hoş gününüz olsun Əliş Cəmiloviç. Halal olsun. Yazdığın əsərlər dillər əlbərdi, qulaq asıram. Çox sağ olun, təşəkkür edirəm. De görüm, xeyir ola, nə məsələdir? Açığı Əliş Cəmiloviç, gəlişimin məqsədi sizdən mənzil istəyirəm. Maraqlıdır. Birinci dəfədir görürəm ki, Süleyman Ələsgərov özü üçün nəsə istəməyə gəlsin. Yox, özüm üçün yox. Müəllimim üçün istəyirəm, Qəmbər Hüseynli üçün. Qəmbər Hüseynli? Bəli, bəli. Hansı Qəmbər Hüseynli? Məşhur bəstəkar, cücələrimi yazan. Hə, gözəl bəstəkardır. Məyər onun evi yoxdur? Yox, Əliş Cəmiloviç, mən sizdən artıq dərəcədə xahiş edirəm. Əgər imkan varsa, ona mənzil verin. Çünki çox çətin şəraitdə yaşayır. Həm də savab iş görmüş olarsınız. Mütləq kömək eləyərəm, Süleyman. Təşəkkür edirəm, Əliş Cəmiloviç. Çox sağ olun. Sağ olun. Süleyman. Bəli. Bəs sənin özünün mənzilə ehtiyacın yoxdur? Var. Var. Amma onun məndən də çox ehtiyacı var, bəy. Mən gözləyərim. Arxayın olsun. Sağ olun. Həqiqətən də alqışlara layiq. Bax belə, layiqli insan, layiqli Azərbaycanlı idi Süleyman Əyyuboğlu Ələsgərov. İlk xatirə ifa edir Ramil Qasımov. Necə aydın səhər idi o səhər Mən gördüm səni, ay gülüm Necə aydın səhər idi o səhər Mən gördüm səni Necə sərin axşam idi Necə sərin axşam idi O axşam ötürdüm səni Lalələrin yanaqlarını gül açdı Qərənfillər, lalələrlər gül açdı Axar sular eşqimizdən danışdı Eşqimizdən danışdı Qərənfillər, yasəmənlər dil açdı Yanaqların qızıl təki gül açdı Axar sular eşqimizə sevindi, eşqimizə sevindi. Necə zülmət Gecə idi o gecə İtirdim səni, ay gülüm Necə zülmət gecə idi o gecə İtirdim səni Necə sərin axşam idi Necə sərin axşam idi O axşam itirdim səni Yanaqların qızıl təki gül açdı
Qərənfillər, yasəmənlər danışdı. Axar sular eşqimizə sevindi, eşqimizə sevindi. Yanaqların qızıl təki gül açdı. Qızıl güllər, yasəmənlər danışdı. Axar sular eşqimizə sevindi, eşqimizə sevindi. Növbəti əsərin yaranmasının gözəl, maraqlı tarixçəsi var. Həmin hadisənin canlı şahidi, Respublikanın xalq artisti Frəngiz Mütəllimovanı bura dəvət edirəm ki, o maraqlı xatirələri ilə bizi sevindirsin. Bir onu deyə bilərəm ki, bu axşam bir anlığa elə bildim ki, Cıdır düzün deyəm. Cıdır düzün dünyanın heç arasında olmayan o gözəl ətri, o çiçəklərinin iyi gəldi burnuma. Və mən hiss eləyirəm, duyuram ki, Süleyman Ələsgərovun ruhu məhz buradadır. Çox gözəl bir gecədir. Və çox gözəl gecələr də zamanla Şuşada təşkil olunurdu. Elə bir gecələrdən biri idi. Daha doğrusu tədbirlərdən biriydi, cıdır düzündə keçirilirdi. Mən də gənc, yenicə teatrda işə başlamışdım və mənə dedilər ki, mütləq orada bir şeir oxunmalıdır. Çox həyəcanlıydım. Ümumiyyətlə, onu demək istəyirəm ki, Süleyman dayı bütün Şuşalıların dayısı olub, eləcə də mənim. Və mən həyəcan keçirdirdim. Mən həmişə istəyirdim ki, Süleyman Ələsgərov nədənsə mənimlə fəxr eləsin ki, Şuşadan belə bir istedadlı qız var. Onu oxşamaq istəyirdi hamımız. Və mən bir heyli insanların içindən tək nədənsə Süleyman Ələsgərovu görürdüm. Həyəcan içində. İndiki kimi yadımdadır. Qara platya aşağılarında bilə güllər. Əlimdə şeir. Çünki yazıb vermişlər. Əzbər bilmirdim. Həyəcanlı o şeiri söylədim. Və Süleyman Ələsgərov o qədər mənim ifamı bəyəndi ki, həmin şeirə mahnı bəstələdi. Hörmətli xanımlar və cənablar, Sərvi Xuramanın mənim, ifa edir Respublikanın xalq artisti Samir Cəfərov. Sevgilim, Sərvi Xuramanım mənim. Ey gülər üzlü sevgilim, Sərvi Xuramanım mənim. Sən mənim olmasan da bir, sənin nədir canım mənim. Ay gülüm, sən mənim olmasan da bil, sənin nədir canım mənim. Yandı dilim, su istərəm, yar yanına gəlir könül. Yandı dilim, su istərəm, yar yanına gəlir könül. Ver dirilik eşməsini, canləvi cananım mənim. Ay gülüm, ver dirilik eşməsini, canləvi cananım mənim. Oh,
gərək hakimi dövranım mənim. Ay gülüm gəl nizami desin gərək hakimi dövranım mənim. Sərvi xuramanım mənim. Ən böyük sərvəti onun ailəsi idi. Övladlarının tərbiyəsinə və təhsilinə xüsusi diqqət yetirərdi. Bəstəkarın və həyat yoldaşının övladlarına tövsiyələrindən: Arzu, Könül, Əyyub, çalışın insanlara, yaxşılıq eləyin. Pisliyə eləməyə nə var ki? Amma yaxşılığı hər adam bacarmır. Elə davranın, elə oxuyun ki, başqalarına nümunə olun. Qoy deməsinlər ki, xalqın uşaqlarına dərs deyirlər, öz uşaqlarını öyrədə bilmirlər. Xalq şairi Baxtiyar Vahabzadə isə bəstəkarın öz ailəsinə münasibətini belə xatırlayırdı: Süleyman Ələsgərovu mənə sevdirən əsas amil ondakı milli hiss idi. O zaman ziyalılar, xüsusilə də bəstəkarlar və rəssamlar uşaqlarını ana dilli məktəbə verməzdi. Süleyman Ələsgərov yeganə tanınmış bəstəkar idi ki, övladlarını ana dilli məktəblərdə oxudurdu. Bu isə o zaman üçün çox böyük fədakarlıq hesab olunurdu. Övladlarına olan məhəbbəti Süleyman Ələsgərovu növbəti əsərini yazmağa ilhamlandırdı. Qızı Könülə həsr olunur, Vağzalı çalınır. Sözləri Tofiq Bayramın, ifa edir Almaz Orucuva. Thank you.
fərəhlər süzür gəlirlər. Qızlar o noğru yar sararlayır. Ortada fərəhlər süzür gəlirlər. Qızlar o noğru yar sararlayır. Gülür qəbər çəkir toya gələrlər, vağzalı çalır, qanan ağlayır. Gülür qəhqəh çəkir toya gələrlər, vağzalı çalır, qanan ağlayır. Gidirsən ən şirin arzu kam kimi, vağzalı çalınsın, get yavaş yavaş. Gidirsən ən şirin arzu kam kimi, vağzalı çalınsın, get yavaş yavaş. Dünyada hər ana öz anam kimi, bircə toy günündə ağlayan kar. Dünyada hər ana öz anam kimi, bir cətoy günündə ağlayan kar. Dünyada hər ana öz anam kimi, bir cətoy günündə, bir cətoy günündə ağlayan kar. Dünyada hər ana öz anam kimi, bir cəhər günündə ağlayan kar. Süleyman müəllimin nəticəsi. Həqiqətən də Süleyman müəllim, Ağgül xanım təbii ki öz övladları ilə fəxr edirdilər. Onların böyük oğlu, Respublikanın əməkdar artisti Arzu Ələskərov uzun illərdir ki, Qahirə Konservatoriyasının professorudur. Kiçik oğlu Əyyub bir çox müsabiqələrin laureatı olmaqla yanaşı, həm də bütün Şuşalıların sevimlisi idi. Qızı Könül isə uzun müddət ərzində Bülbül adına məktəbdə dərs deyib. Elə Könül Ələskərovanın xatirələrindən. Bir dəfə atam işdən gələndə nə eşitmişdisə, içəri girən kimi dedi. Balam, əvvəllər məni bəstəkar kimi təqdim eləyirdilər. Amma indi deyirlər ki, bu kişi bilirsiniz kimlərin babasıdır? Cabirlə Tahirin. Əziz qonaqlar, hörmətli xanımlar və cənablar, həmişə olduğu kimi sizlə səmimi danışmağa çalışacağım, amma bəlkə də bu 22 il ərzində 100 dəfə, 1000 dəfə çıxmışam bu səhniyə, həmişə sərbəst danışmışam, bugün çox həyəcan içindəyəm. Ona görə qabaqçadan sizdən üzr istəyirəm. Əlbəttə ki, bugün Süleyman Ələskərov sayağı danışmaq istəyərdim və ilk növbədə bura gələn bütün qonaqları, o cümlədən bizim böyük sənətkarlarımıza xoş gəlmişsiniz deyirəm. Var olun, əziyyət çəkmişsiniz. Biz Süleyman Ələskərovun nəvələri, bugünlər hamısı buradadır, nəticələr də buradadır. Elə öncə gördünüz ki, Almaz xanıma gülləri Süleyman Ələskərovun nəticəsi təqdim elədi. Biz Süleyman Ələskərovun övladları heç vaxt nə babamızın, nə nənəmizin sözündən keçməmişik. Çünki onların sözü nəinki qanunuydu bizim üçün, əlbəttə ki, əmri idi. Amma bu günləri əzizim baba, nənə və ilk növbədə Süleyman Ələskərov bizi bağışlamalıdır. Çünki həyatımızda birinci dəfədir ki, biz
onun sözündən keçirik və yübileyini keçirdik. Çünki Süleyman Ələsgərov yaxından tanıyan insanlar yaxşı bilirdi ki, Süleyman Ələsgərov sağlığında nə 70 illik yübileyini keçirdi, nə də 75 illik yübileyini. Onun bir sözü oldu ki, mən Şuşasız yübileyi qeyd edə bilmərəm. Amma bu günləri hamınızın qarşısında və ilk növbədə Şuşa sakinlərinin qarşısında mən bilirəm ki, burada Bayram Səfərov başda olmaqla Şuşa sakinləri çoxdur. Daimin Əyyubun dostları buradadılar. Mən hamınızın qarşısında söz verirəm ki, Şuşa azad olunan kimi Şuşa azad olunacaq. İnşallah buna əmin ola bilərsiniz. Orada ilk tədbiri biz keçirdəcəyik. O tədbirin də adı Süleyman Ələsgərovun yaradıcılıq gecəsi olacaq. Allah sənə rəhmət eləsin. Gözəl baba, gözəl ata, gözəl həyat yoldaşı, bir sözlə gözəl insan. Süleyman Ələsgərovun layiqli nəvələri və çox istedadlı Tahir Cabir İmanov qardaşlarım. Davam edir, hörmətli xanımlar və cənablar. Küsmərəm sözləri Mikayıl Müşfiqin ifa edir Respublikanın əməkdar artisti Anar Şuşalı. Şirin lehçeli bir bülbülüm ki ben şirin lehçeli bir bülbülüm ki güllerden küserem senden küsmerem Derler sayalı Tervan ofçu suya Ruhum kanadlı İlham perisini Açtığı dalı Dillerden küser Senden küsmerem
Süleyman Əsgərovun musiqi ifaçılıq fəaliyyətinin bütöv bir dövrü musiqili komediya teatrı ilə bağlıdır. O düz 11 il həmin teatra rəhbərliyə edib. 1960-71-ci illərdə bəstəkar teatrın repertuar zənginliyinə, tamaşaların bədii səviyyəsinin yüksəlməsinə xüsusi fikir vermişdir. O, 30-a yaxın operettanın tamaşaya hazırlanmasına nail olmuşdur. Bu, SSRİ Mədəniyyət Nazirliyinin diqqətini cəlb etdi. Bunun nəticəsi kimi Nazirlik teatrın kollektivini Moskvadakı Kreml teatrında çıxış etməyə dəvət etdi. Müttəfiq respublikalardakı musiqili komediya teatrları arasında ilk dəfə Moskvada qastrol tamaşaları vermək də Süleyman Əsgərovun rəhbərliyi etdiyi Azərbaycan musiqili komediya teatrına nəsib oldu. Xalq artisti Nəsibə Zeynalova o günləri belə xatırlayır. Süleyman haqqında o qədər gözəl sözlər demək olar ki, necə ki eşidirsiniz, Süleyman haqqında nə desələr gözəl sözlər, onu həmişə yarışacaq. Bu xalqimiz, bu xalqimiz təbrik edəcək. Qalan sözlər. Xalq artisti Nəsibə Zeynalova ilə bir müddət sonra deyəcək ki, Süleyman Ələsgərovun Ulduz operettası onun və Respublikanın xalq artisti Lütfəli Abdullayevin yaradıcılıq imkanlarını üzə çıxarmaqda çox böyük rol oynayıb. Heç kim üçün sir deyil ki, sonradan Ulduzdakı bütün mahnılar dillər əzbəri oldu. Məhəmmədlə Züleyxanın dueti ifa edirlər Respublikanın əməkdar artistləri Zakir Əliyev və Gülyaz Məmmədova. Göz qaralır, baş vurulan adam solur eşqdən. Gör dünyada nələr olur, nələr olur eşqdən. Mən də sərbəst bir adamam, yoldaşam qadınlara. Polat kimi ürəyim var, sevgi hara, mən hara. Adın nədir? Züleyxa. Aşıq olmazsan ki? Yox ha. Heç bilirsən eşqi nədir kişilərin kələyi. Heç bilirsən eşqi nədir kişilərin kələyi. Mən sevmirəm, muadiləm, incür yalan deməni. Qadın kişi bərabərdir, sevgi nədir, ek nədir. Avaralıq eləmək üçün bunlar bir bəhanədir. Adın nədir? Məhəmməd. Sözümüz sözdür? Əlbəl. Aşıq olmazsan ki? Yox ha. Mən sevmirəm hər din başı tənbəl yatan kişini. Mən sevmirəm hər din başı tənbəl yatan kişini. Adam gərək namus ilə başa vura işini. Əlini ver, məncə budur sənlə mənim məqsədim. Sənin kimi üzül ola mən dünyada görmədim. Adın nədir? Məhəmməd. Sözmü sözdür? Əlbəl. Əlbəl.
Bravo. Süleyman Ələsgərov Nəcib, mehriban insan, Respublikamızın tanınmış bəstəkarlarındandır. Onun yaradıcılığına xas olan əsas cəhət müasir həyatı bacarıqla əks etdirməsidir. Süleyman Ələsgərov gözəl, qayğıkeş müəllim, həssas qəlbli insan, Respublikamızın görkəmli musiqi xadimidir. Qara Qarayev. Süleyman Ələsgərovun yaradıcılığı olduqca zəngin və rəngarəngdir. 2 opera, 12 operetta, çoxsaylı simfonik əsərlər, romanslar, kantatalar, pyeslər və mahnılar. Eləcə də ümumtəhsil məktəblər üçün dərsliklər. Bütün bunlar bəstəkarın sənətinin bəhrəsidir. Sözsüz mahnılar janrı isə onun yaradıcılığında xüsusi yer tuturdu. Xanımlar və cənablar, sözsüz mahnı nömrə 1 ifa edir Respublikanın xalq artisti Murad Hüseynov. Süleyman Ələsgərov, siz milli musiqi sənətimizin inkişafında böyük xidmətlər göstərərək xalqımızın dərin ehtiram və məhəbbətini qazanmış sənətkarlardansınız. Tükənməz xalq musiqisindən bəhrələnən yaradıcılığınız rəngarəngliyi, forma aydınlığı, musiqi dilinin səlisliyi ilə səciyyələnir. Müxtəlif janrlarda bəstələdiyiniz əsərlər Respublikanın mədəni həyatında mühüm rol oynayaraq milli musiqi sənəti tarixinə parlaq səhifələr yazmışdır. Respublikada peşəkar musiqi kadrlarının hazırlanmasında da sizin böyük xidmətləriniz vardır.
Azərbaycan Respublikasının prezidenti Heydər Əlirzoğlu Əliyev. Ulduzumsan, ifa edir Respublikanın əməkdar artisti Almaz Orucova. Gəlin uşaqlar. Uşaqlar gəlin. O alətləri də gətirin. Bu da bizim xalq çağı alətləri orkestrinin bədi rəhbəri. Biz burada Moskvada keçiriləcək Azərbaycan ədəbiyyatı və incəsənəti 10 gününü hazırlaşırıq. Süleyman müəllim isə Daşkəndə gəzməyə girib. Birincisi, mən də, orkestrimiz də bu tədbirə çox ciddi hazırlaşırıq. İkincisi də ki, mən Daşkəndə gəzməyə yox. Bax, bu gördüyünüz alətləri gətirməyə getmişdim. Axı, neynirik bizə yad olan alətləri? O alətlər bizə yad deyil. Necə yad deyil axı? Bu alətlər yad deyil? Qanun da, bastar da bizim öz milli alətlərimizdir. Amma bəzi insanların laqeyd etdiyi nəticəsində unudulub, yaddan çıxıb. Amma mən bir rəhbər kimi bugündən bu alətləri xalq çalğı alətləri orkestrinə daxil edirəm. O ki, qaldı sizə. Boş və mənasız danışmaq əvəzinə, gedib bir işlə məşğul olsanız, can yandırsanız, daha yaxşı olardı. Gedin buradan, gedin işinizlə məşğul olun, gedin. Gəlin uşaqlar, gətirin alətləri. Bu əhvalat 50-ci illərin sonunda baş vermişdi. O zaman Süleyman Ələsgərov unudulmuş qədim Azərbaycan musiqi alətlərini orkestra daxil etmişdi. Bunlar orkestrin ahəngdar səslənməsinə səbəb oldu və doğrudan da Süleyman Ələsgərov çalışdığı hər bir işə can yandırırdı. Nəticəsi də gördüyünüz kimi çox yaxşı oldu və Süleyman Ələsgərov ilk Azərbaycan bəstəkarıdır ki, milli musiqi alətlərimiz olan
tar, kamança, balaban, ney, qanun, saz üçün ayrı-ayrılıqda bir sıra böyük əsərlər yazmışdı. Onlardan biri elə hal-hazırda səslənəcək. Tarantella, kamançada ifa edir Respublikanın əməkdar artisti Elnur Əhmədov. Salırdı Süleyman müəllim. Şuşa onun ilham mənbəyiydi. Sən demə, Şuşada keçirdiyi günlərin də sonu olarmış. Aman Allah, Şuşanın işğal olunması xəbərini eşidəndə nə hala düşdü? Ürəyi sıxıldı. Bir anlığa nəfəsi kəsildi. Bir gün, bir saatda yaddan çıxmadı Şuşa. Sənət dostu, görkəmli şair Zəlimxan Yaqubun bu gecə yuxuma girmişdi Şuşa şeiri yaman təsirləndirmişdi bəstəkarı. Gözündə yaş gördüm, yanağında qan, cıdır düzündəki xarı bülbülün, dərdin sinəsində dağlandı sinəm, didərgin olmuşdu yarı bülbülün. Bu gecə yuxuma girmişdi Şuşa. İfa edir Rövşən Əziz. Gecə yuxuma girmişdi Şuşa. Bu gecə yuxuma girmişdi Şuşa. Cəbbar ağlayırdı, xan ağlayırdı. Cəbbar ağlayırdı, xan ağlayırdı. Dönmüşdü qanadı, qırılmış quşa. Qarabağ başa baş qan ağlayırdı, qan ağlayırdı, qan ağlayırdı.
girmişti Şuşa. Bu gece yuhuma girmişti Şuşa. Süleyman Ələsgərovla bağlı daha bir unudulmaz tarixçəni Şuşa Dövlət Musiqili Dram Teatrının direktoru, Respublikanın əməkdar artisti Yadigar Muradov tanışacaq. 80-ci illərin ortaları idi. Şuşada ev tikdirirdim. Son tamamlama işləri gedirdi. Birdən raykomdan xəbər gəldi ki, ev sökülməlidir. Sök, apar başqa yerdə tik. Axı necə ola bilər dedim. Birinci katib deyib. Getdim birinci katibin qəbuluna. Dedim axı necə ola bilər bu uşaq evi deyil ki, evci deyil ki, buradan söküm aparım başqa yerdə tikim. Dedi mən sözü bir dəfə deyirəm. Ev sökülməlidir, vəssalam. Belə vaxtlarda hamı kimi mən də Süleyman müəllimə üz tutmaq qərarına gəldim. Və zəng elədim. Salam Süleyman müəllim. Ay, əleyküm salam. Necəsiz Süleyman müəllim? Sağ ol, Yadigar. Sən nə tərsən? Şuşada nə var, nə yox? Süleyman müəllim, Şuşada hər şey qaydasındadır, amma mən yaxşı deyiləm. Niyə, nə olub? Süleyman müəllim, mənim təzə evimi görmüşsünüz də, xeyr duasını verir. Haa, görmüşəm, yığışmısan mı evə, başına görüm? Ay, Süleyman müəllim, qoyurlar ki, yığışam. Mənim ev tikdirdiyim torpaq sahəsi bir varlının xoşuna gəlib. Aha. Birinci katiblə dil tapıblar, deyir, orada gülçülüklə bağlı nəsə bir müəssisə yaradılmalıdır, sökülməlidir. Mən də fikirləşdim ki, yəqin sizə desəm, siz də ona desəz, bunun həlli öz yerini tapar. Onun üçün də zəng eləmək qərarına gəldim. Yadigar. Bəli. Narahat olmam. Bu yaxınlarda Şuşaya gələcəm. Bəli. Kömək eləyərəm, başına dönüm. Süleyman müəllim, qurban olun, biraz tez gəlin də. Narahat olma. Beləcə, çox qısa vaxtdan sonra Süleyman müəllim Şuşaya gəldi, birinci katiblə görüşdü. Hay Süleyman müəllim, sizi görməyimə çox sevindim. Çox sağ ol. Necəsiniz, nə var, nə yox? Sağ ol, hər şey qaydasında. İşləriniz necədir? Amma heç gəlişinizin məqsədini demədiniz. Sənlə bir məsələni dəqiqləşdirmək istəyirəm. Buyurun Süleyman müəllim, eşidirəm. Eşitdim, Yadigarın evini sökürsən. Bu sizə kim dedi, Süleyman müəllim? Quşlar xəbər gətirdi. Valla, düzünü bilmək istəyirsinizsə, belə bir fikrim var. Daha doğrusu var idi. Siz gələnə qədər. Əgər siz bu məsələ ilə bağlı gəlmişsinizsə, mən nə karayam ki, ağsaqqalımızın sözünü yerə salam. Mən sənin işinə müdaxilə eləyə bilmərəm. Amma bir şeyi unutma. Nə konstitusiyamız, nə də dinimiz yol vermir ki, kişi, kişinin evini yıxsın. Bax, beləcə mənim evimin sökülməsinin qarşısını alan Süleyman Ələsgərov idi. Əsil kişi, əsil aqsaqqal, əsil vətənpərvər Süleyman Ələsgərov. Vətənimdir. Sözləri Füzulinin ifa edir xalq artisti Azər Zeynalov. Diri olduqca libasım budur,
ölsem kefenim. Hem bir dar-ı cünun içre nihandır bedenim. Diri oldukça libasım budur, ölsem kefenim. Canı canan dilemiş, vermeme yolmaz ey dil. Ne niza eyleyelim, o ne senindir ne menim. Demen helk fizuli, serikuyin yarım. Vetenimdir, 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 vetenimdir. Demen terk yüzümü, serikuyun yarım. Vetenimdir, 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 vetenimdir. Daştele sen bu evine benzese beytin hezeni, birbiri gemse deyen bağ baharın sese. Demen terk fizuli, serikuyun yarım. Vetenimdir, vetenimdir, vetenim. Demen terk fizuli, serikuyun yarım. Vetenimdir, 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 vetenim. Xalq artisti, dövlət mükafatı laureatı, professor, dahi bəstəkar, adi tərzdə söyləsəm, nümunəvi Azərbaycanlı Süleyman Əyyuboğlu Ələsgərovun ömür səhifələrini vərəqlədik. Bugün onun yubiley gecəsi idi. O həyatını öyrətməyə sərf etdi. Tək sənətin incəliklərinə yox, Süleyman Ələsgərov məktəbinin məzunları İlk növbədə ailəsini sevməyi, tanıdığı və tanımadığı insanlara kömək etməyi, xalqına, vətəninə təmənnasız xidmət etməyi öyrəndi. Mən inanıram ki, biz o torpağa bir də qayıdacaq. Bir neçə dəfə mən hörmətli bizim prezidentimizlə görüşümüz olanda, tədbir keçirilərdə birinci sualım həməşə onu orqaqır. Bizə xaişim özü deyə bilirəm, nə deyir. Deyir, inan, əgər xoşa-xoşluğla olmasa, güc zoruna da biz Şuşanı alacaq. Sən mənim doğru görən göz bəbəyimsən, Qarabağ öz canımsan, ciyərimsən, yürəyimsən. Qarabağ sən mənim doğru görən göz bəbəyimsən, Qarabağ öz canımsan, ciyərimsən, yürəyimsən. Qarabağ baxaraq hüsnünə hər yerdə məhəbbət görürəm. Sözü xoş, söhbəti dillərdə həqiqət
körden. Zirvesi karlı dağımsan, dayağımsan Qarabağ. Ebedi şöyle saçan çılçırağımsan Qarabağ. Şuşası şehrimizin, Şuşası şehrimizin çeşmesi Dilber Qarabağ. Sen Azerbaycanımın, sen Azerbaycanımın şöhreti sen Can Qarabağ, şöhreti sen Qarabağ. Gül çiçek ətri qopub kızlarının dillerine, bürünüp varlığının kudreti dost ellerine. Koymaram yat eli değsin kapının güllerine. Koymaram yat eli değsin kapının güllerine. Ben Süleyman seninem, sen de benimsen Qarabağ. Ben Süleyman seninem, sen de benimsen Qarabağ. Vətənimsən, vətənimsən, vətənimsən Qarabağ, Qarabağ. Thank you.